Ben ehtiyatlı olan bir əsgər kimi bütün birçox tədbirlərdə iştirak etmişəm. Orada qeyd edirdim ki, Alicənab Ali Baş Komandanımıza dərin minnətdarlığımı bildirəm ki, 19 yaşında məni Vətən Müharibəsi Qəhrəmanı adı ilə təltif edib. Və şükür Allaha bugün öz doğma torpağımızda sizinləyik. Sizə çox təşəkkür edirəm, bildirəm ki, və mən və döyüş yoldaşlarımı yüksək fəxri adlarla qiymətləndirmiş. Çox təşəkkür edirəm. Çox sağ ol, mən sənə təşəkkür edirəm. Sənin simanda bütün bizim qəhrəman evladlarımıza və onlar sinəsini qabağa verib düşməni torpağımızdan qovublar. Və belə igidlər hesabına biz bugün burada dayanmış. Hər anda hər bir əmrinizi icra etməyə daim hazırıq. 20 yaşım var, Qubaqdan görməmişdim. Sadəcə belə deyim, filmlərdə baxırdım. Məsələn, Qaçaq Nəbin kinosuna baxırdım. Evdə atamcıl danışırdı. Döyüş vaxtı gördüm, Daşaltıya düşən yol da Sığınaq kəndindən də arxa-arxaya ağ pikap çıxır, üstü palçıqlı. Mən elə bildim bizimkilərdir, bizim formadaydı, bizim kaskadaydı, Millordun kaskasından. Bu çıxanda artıq 40 metrimə, 30 metrimə yaxınlaşırdı. Mən buna baxıram, bu da mənə baxır. Bu elə bilir, mən erməniyə, mən elə biləm, bu da bizimkidir, atmırıq. Baxdım ki, ya, bizimkidir, vuraram, vətən xaini çıxaram, vurmaram, gələr hamını qırar burada. Çünki məni görəndə 30 metrimə çatmışdı, gözün qoydu nişancağa. Onda bildim ki, erməndir bu. Mən də silahı həmin istiqamətdə qoymuşdum. Silahı qaldırıb çiğnimə qoyanda bunun başı üçün nişancağa oturmuşdu. Atış eləyən kimi bunun başından dəydi. Üçüncü ildən üzübəri çəkdiklərimiz, o mənfur düşmənlərimizin bizə yaşatdıqları mən dərk eləyərək Füsalı həmişə vətənpərvər ruhda böyütmüşəm. Məktəbə gedib gəlirdi, bir balaca bayrağı var idi. Çox vaxt onu götürüb üstünə sərirdi. Deyirdi ki, mən əskərə gedəndə bir gün eşidəcəksən ki, mən şəhid olmuşam. Şəhidlik olmağı çox arzulayırdı. Bu bayraq həmin bayraqdır ki, onların sinəsindən, ürəyin üstündən asılmış və bu həmin də əskər papağımızdır ki, həmin uşaqlara taxılırdı. Yəqin Vüsal da həmin şəkillərə baxıb bu günləri xatırlayır və onun eşqi ilə də böyüyüb belə bir vətənpərvər övlad olubdu. Maska taxır düzünə, mən belə olmaq istəyirəm. Məsələn, o Türkün bordu bərəllərinə baxırdı, deyir, ana, mən belə olacam, belə olacam. Elə ataların məsəli var, deyir, niyyətin harab mənzili olar. Elə getdi, düşdü, en sayılı hərbisi, xüsusi təyinatın qüvvələrində də xidmət elədi. Allaha şükürlər olsun ki, döyüşlərdən də sağ-salamat çıxdı, gəldi. Mən 19-cu il aprel ayının 1-i hərbi xidmətə yollanmışam. Hərbi xidmətimin ilk bir ayın Müdafiə Nazirinin en sayılı hərbi hissəsində quru qoşunlarında keçirmişəm. Daha sonra, and içmədən sonra xüsusi təyinatlı qüvvələrin seçimi ilə onların en sayılı hərbi hissəsində yollanmışam. 1-6 ay xidmətim orada gedib. Ehtiyata buraxılmağım 4 gün qalardı ki, 2-ci vətən müharibəsi başladı. Vüsal Kəlbəcər istiqamətində döyüşüb. Cəbrayıl istiqamətindən Füzuli, Füzulidən Xocavənd, Tağtuğ, Sığınaq kəndi, Laçın koridoru, Daşaltı, Şuşa. Cəbrayıl istiqamətində gedəndə artıq tağımlar bölünmüşdü. Bizim tağım sol istiqamətdə gedirdi. Orada müəyyən bir yüksəklik var idi. Orada dincəlmək üçün oturduq. Xırda bir səngər kimi idi.
Orada oturanda bizim rəhmətli Mehbaliyev Gizir var idi. Mehbaliyev Vasif. O dedi ki, neynəmək istəyirsiniz siz? Tank yaxınlaşır. Tankın səsi gəlirdi. Biz qaldırıb cihazı baxanda gördük ki, tank deyil, kamazdır. Bizdən sağda düşmənin tank bölüyü yerləşirdi. 8-ə yaxın tank var idi orada. Həmin bölüyə sursat gedirdi, düşmən sursat aparırdı. Biz gəldi, kamaz qabağımıza çatanda, biz təpədəyik, kamaz aşağımızda, ölü bölgəyə saldı onu. Ölü bölgəyə salanda atış elədik, kamaza pusqa atdıq, içində bir nəfər var idi, sadəcə şofer idi. O da düşdü arxadan, mənim tuşumdan atanda, bütün əsir yoldaşlarımdan vurduq bunu. Daha önce iki kamaz gəldi, bu iki kamazda vurandan sonra arxaya düzülmüşdür. Bunlarda biz onda bildik ki, düşmən solda təpə var idi, təpənin arxasında yol var idi. Düşmən təpənin arxasında düşüb hamısı. Kamazlar boş gəlib. Biliblər yəni bizim orada olan boş gəlib. Kamazları vurduq, sonra gördük bunlar topa gəlirlər. Artıq kamazdan vurulduqlarını görmüşdülər. Kamazın bunların şəxsiyyətinin qabağında biz gördük ki, say artır, 15, 20, 30 nəfər artır. Əsir yoldaşım snayperlə baxdı dedi. Bir tabora yaxın şəxsiyyət yığıldı. Çom durdular. Bunların başlarında kapitan var idi. Kapitan özüm təqdim elədi, çıxdı qabağa, 5 metr bunlardan qabağa çıxdı. Mən onda gördüm ki, mənim sağımda kimsə ağlayır. Dedim, o kim də ağlayır? Gördüm, tam komandiri, ayaq üstə durub, bizdən qabaqdadır. İstədim, dillənəm ki, niyə ağlayırsınız? Əlimlə deyir ki, sakitdir də. Gördüm, bu erməni dilində danışa-danışa ağlayır. Ki, biz, Azərbaycanlılar bizi qırıb, yaralılarımız var, kömək edin, bizi burada qoymayın. Erməni də dedi ki, nəyindən qorxsun Azərbaycanlıların, gəldiyi onları qırmağa. Bu, nədə tam komandiri bunun başından vurdu uzaqdan. 350 metr məsələ var. Başından vurdu. Başından vuranda həmin o tabo şəklində yığılanlar dağılmaq istədilər, dağılanmadılar. Bütün bir tağım yerləşmişdi orada. Biz atışa başlayanda növbəti tağım gəldi. İki tağımın sayəsində həmin taboru deyək məhv eləmişdik. Hətta gəldi digər bölmələrimizi gətirib çəkilişlə baxanda yuxarıdan baxmışdılar leşlərə ki, bunları hansı briqadaya qırıb. Sadəcə orada bir tağım başladı, ikinci tağım köməyi ilə bir taboru orada məhv eləmişdik. Şükür ki, 44 günlük müharibədə Vüsalın da iştirakı oldu döyüşlərdə. Bəli, bir qəhrəman anası kimi ona çox qürurluyam, sevinirəm. Ayın 6-cı girdi Şuşaya, 6-cı girdi, 8-ci artıq götürmüşdü Şuşanı. Rabitəni açıb əlaqə etdilər ki, Şuşanı götürmüşük. Bizim şəxsiyyətdə Şuşa qalasının içində mövqə eləmişdi 2-3 nəfər. Bu moment Xankəndi istiqamətindən tank qalanı vırdı. Tank qalanı vuranda qayaqlar töküldü əsir yoldaşımın üstünə. Üstünə töküləndə mən dedim, bunlar ağır yaralandı. Kömək elədik daşlığın içindən çıxardanda, dedik ki, siz yolluyuruq təxliyəyə. Dedilər, yox, biz getməyəcəyik. Çünki nəyə görə? Mən də yaralandım da, mən də məcbur elədilər, getmədim. Çünki 40 nəfər döyüşə başlamışdıq. Mən yaralandımda 14 nəfər qalmışdım. Artıq Şuşaya çatanda 11 nəfər idi. 12 nəfər şəhidimiz, xeyir sayda yaralımız var idi. Döyüşlərdə də qardaşım şəhid oldu, təcili tibbi yardım şoförüdür. Şəhidlərimizin dalınca gedəndə Allah rəhmət eləsin şəhidlərimizə. Düşdü minaya, şəhid oldu. Mənim qardaşım şəhid olanda, Vüsal qəhrəman adalanda mən bir tərəfdən sevinirdim, bir tərəfdən kədərlənirdim. Yəni, Vüsala mən deməmişdim qardaşımın şəhid olduğunu. O, bura gələndən sonra heç mən də demədim, fikirləşdim ki, döyüşdən çıxıb gəlmiş uşaqdır, biraz qoy toxtasın, yəni biraz özünü rahat olsun, rahatlansın, sonra mən tədricən deyim də. Onu mən Şuşada olanda mən onun fikirləşdim ki, əsgərdir, əlində silah var, qisas naminə, yəni mənfurlar gedir, gəlir, artıq hərəkət olar, Allah göstərməsin, əlində silah fikirli olar, silah olar əlində, silah var əlində, nə isə. Qeyri-negativ nə isə olar, onu mən demirdim. Dayısı ilə burada danışdı, dayısı bilmədən ona dedi ki, bəs Allah rəhmət eləsin, əmin də şəhid olub. Vaxt üzümə papa nə məsələdir, dedim ki, bəs belə-belə də, yəni
O 2783 şəhidin də biri. Allah rəhmət eləsin, əmindir. Allah qəni rəhmət eləsin bütün şəhidlərimizə. Təbii ki, mən çox qürur duyuram. Çox, valla sevinç deyil, hamımız, ümumi nəslimiz, ümumi Qubadlımız, ümumi Azərbaycanımız sevinçlidir. Vüsal mənim şagirdim olubdur. Mən onun ilk müəllimi olmuşam. Və mən onu yaddaşımda belə saxlamışam ki, çox ağıllı, sakit, tərbiyəli, həmçinin də çox şücayətli bir şagird idi. İlk gəldiyi gündən həm uşaqlarla tez ünsiyyət quran oldu, məktəbin tədbirlərində fəal iştirak edirdi. Ən çox o riyaziyyat fənninə meyilli idi. Amma bununla bərabər vətənpərvərlik mövzusunda olan tədbirlərdə birinci idi. Gözəl nitqi var idi, qəşəng şeir demə bacarığı var. Yəni, misalı saatlarla desək, bəlkə də azdır. Bir şagird kimi tərifləsəm, azdır belə. Yəqin ki, bundan irəli gəlir ki, Vüsal elə kiçik yaşlarından belə gəlib bu günlərə, bu yerə gəlib çıxıbdır. Vüsalda vətənpərvərlik hələ məktəb yaşından da öncə yəqin ailədən, qanından, canından, onun doğulduğu torpaqdan gəlibdir. Vüsal belə yetişməyində həm bizim müəllimlərin, həm valideynlərin əməyi var. Arzulayarıq ki, Vüsal kimi bütün şagirdlərimiz mərd, məğrur, vətənə layiqli övlad olsun. Vüsal əsgəriyə gedəndə mən Vüsala dedim ki, Vüsal, sənə mən 3 ay vaxt verirəm ki, o komandanlıqdan təşəkkür gözləyirəm də səndən ki, madəyəsən ki, ayata, mən təşəkkür almışam. 23-cü gündə o üzə təşəkkür naməni almışdı. Biz də yanına gedəndə aprelin 1-i əsgərlikdə olub, mayın 9-u o Yaqubovlar ailəsinə, komandanlıq tərəfindən, hərbi hissə tərəfindən verilən təşəkkürlərimi o təqdim elədi mənə. Evdə idim, zəng elə olundu, dedi ki, bəs mənə vətən müharibəsi qəhrəmanı adı verildi. O anda da mən özümü nə bilim, nə tər hiss elədim, nə belə demək olmur da, nə keçirdisən. Cəbrayıl anlaşılanda heç kəs yox idi orada. Cəbrayıl mərkəzində biz girdik, qruplara bölündük ki, evləri arama-tarama təmizləyək. Gördük, 12 nəfərdən pikap gəlir. Düşmənin pikapı qruplardır. Həmin Cəbrayıldan da düşmənin 022 sayılı xüsusiyyənatda alayı yerləşirdi. 5 mərtəbə qaradok var idi orada. Bunlar gələndə bizim digər bölməmiz bunlara puçqa atdı. Bunların 4 pikapını yandırdılar orada. Qırılan qırılmışdı, qalan spesnazlar əraziyə səpələnmişdi. Ondan sonra məndə Cəbrayın düz girişində dostluq plağı var, ondan üzbəyüz putqa kimi var idi. Onun üçün də yolun mühafizəsini təşkil edirdim. Gördüm, pikap yaxınlaşır, çıxdım durdum yolun ortasında, məndə də biraz iri çaplıdır deyə silah. Silahı qaldırdım bunun patibresində, gördüm kimsə, istədim ki, vuram, yaxınlaşsa vuracam. Kimsə əlindən belə-belə elədi ki, atma. Baxdım ki, həvcə bizimkilərdir, bunların pikaplarını götürüb gəldi. Vüsalı səhv eləmirəm ki, Sığnaq kəndini mühafizəsində qoymuşmuşlar. Sığnaq kəndində 20-yə yaxın mənfurların, oralara döyüşçü də demirlər, mənfurların, o vəhşi bir insanların gəldiyini görür. Tək o ermənilərin, o 022 sayılı dedikləri xüsusi təyinası ilə tək döyüşür. Yəni, o orada Vüsal, məsələn, böyük bir şücayət göstərir, ona görə də Vüsalı sağ olsun, komandanlıq fəxri adından təltif edibdir. Məştağlar kəndinə gizli Şirinov Müşvik var idi. Ondan bir yerdə bayraq sancdıq o kəndə. Daha sonra istiqamətimiz onsuz da Şuşa idi. Biz amma əsgərlər arasında biz məqsədimiz Xocalı idi. Hansı ki, 92-ci ildə olan faciəyə görə biz Xocalı idi əsas yerimiz. Getdik, Sığnaq kəndi var, Əsgəran rayonunun Sığnaq kəndi. Xırda bir kənddə. Ora çatanda 4 gün orada döyüşdük. İlk həmin kənddə də həmin xüsusiyyənatlı idi, 022 idi. İki tağımımız kəndin içində atışırdı bulan xüsusiyyənatlarına. Mənə yol mühafizəsinə qoymuşdular. Sadəcə mənim qabağımda taya yanırdı deyə, ot tayası. Onun istisi vurdu deyə durdum, mən mövqeyimi dəyişdim. Dəyişməsəm, mənə gəlib orada belə deyim,
heç kəsin xəbəri olmadan öldürə bilərdilər. Mən mövqeyimi dəyişdim, əsgər yoldaşım mənə dedi ki, Yaqubov bəs şəxsiyyət gəlir bizim paltarda. Dedim, bax, ola bizim köməkdir, bizə kömək gələr. Biraz keçəndən sonra mənə alıma gəldi ki, bizə axşamı hələ 5-6-dır, bizə kömək 7 saat 1-ə gələsdir. Dedim, sən get yenə, bax, getdi, gəlmədi. Dedi, görsəmirlər. Nəsib, üstündən 5-10 dəqiqə keçərdi ki, gördüm, daşaltıya düşən yol da Sığnaq kəndindən də arxa-axıya ax pikap çıxır, üstü palçıqlı. Mən elə bildim, bizimkilərdir, bizim formalardır, bizim kaskadaydı, Millordun kaskasında. Bu çıxanda artıq 40 metrimə, 30 metrimə yaxınlaşırdı. Mən buna baxıram, bu da mənə baxır. Bu elə bilir, mən erməniyə, mən elə bilən bu da bizimkidir. Atmırıq. Baxdım ki, ya, bizimkidir, vuraram, vətən xaini çıxaram, vurmaram, gələr hamını qırar burada. Çünki mənə görəndə 30 metrimə çatmış ki, gözün qoydu nişancağa. Onda bildim ki, erməndir bu. Mən də silahı həmin istiqamətə qoymuşdum. Silahı qaldırıb çiğnimə qoyanda bunun başı üzə nişancağa oturmuşdu. Atış eləyən kimi bunun başından dəydi. Başından dəydi, başın qoydu silahın üstünə, amma əli tətikdə qaldı. Mən də böyrümə dəmir qoymuşdum mövqe üçün, balaca. Bütün güllələr gəldi dəmirə dəydi, dəmirdən askol düşdü boynuma, boynumun yanında, amma silahı saxlamadım. Silahı işləyə vəziyyətdə saxladım, özümü saldım arxaya səngərə. Bir dənə dua elədim ki, Allah bu, bura çıxsa heç kəs qalmayacaq da, sağ salamat qalmayacaq. 2 saniyə sonra atış kəsdi. Atış kəsəndə başımı yavaşca qaldırdım, gördüm ki, 30 metrimdə saxlayıb, sağ-sol qapılar açılıb, giriblər meşəliyə. Bundan istifadə elədim, durdum sunkamı, silahımı götürdüm, qaçdım 10 metr sağımda ev var idi. Evin tinlə çatan kimi mən çıxan mövqeyi, Mux adlı silah var, adına razı qumbar atan, ondan vurdular. Onda gördüm ki, işıq keçdi qabağımdan, dəydi mən çıxan mövqeyə. Ondan sonra tam komandiri çağırdım, dedim nə olub, dedim bəs gəlirlər. Evin tinlə çatandan sonra qumbarını da çəkdim, attım pikapın arxasına. Orada partlayış oldu, sadəcə bunlar cəhd davrandılar, mindilər, tez sürdülər. Qoymadım kəndə girələr. Müharibə qutarandan sonra Vüsal gəlmişdi bizim sinifə, belə bir xatirəmizi də danışaq. Yəni, gəldi, özümdən asılı olmayaraq qucaqladım onu, kövrəldim. Hətta indiki sinifim, üçüncü sinifdir. Gedib evdə demişdilər ki, müəlliməmizin şagirdi gəlmişdi, müəllimə onun boğazına sarılaraq kövrəldi. Yəni, biz bu anları yaşadıq, bu anları bizə yaşadan bizim bu gözəl şagirdlərimiz oldu. Biz onlarla fəxr edirik. Onlardan biri də Vüsaldır. Vüsalla bərabər 10 sinif yoldaşları da bu döyüşdə anlaşıq vuruşub və qazi adı qazanmışlar. Mən Füzuli rayonunun aşağı Kürt Mahmudil kəndində dünyaya gəlmişəm. Mənim orada uşaqlıq illərim çox gözəl olub. Sonra qaçqınçılıq düşüb, qaşqın düşdük. Sonra gəldik, İmişlidə yerləşdik. Çətin günlərimiz çox oldu. Vətənsizlik çox narahat edirdi bizi. Bir ana kimi xoşbəxt hiss edirəm ki, bizim torpaqlarımız düşmənlərimizdən azad olunub. Mən ordumuza çox sağ ol deyirəm. Allah bütün əsgərlərimizi qorusun. Yaqub, sən danış. Danış bu müharibədən. Torpağım alınır. Hər iki torpağım alınır. Gəl çıxıcaq Şuşa. Şuşa qalası. Şuşanın kəndi. Şuşu kəndi. Arxa tərəf Xocalı. Mən hər şeyə hazır idim. Məsələn, o digər o şəhid anaları, digər şəhid ataları, yəni o şəhidinin şəhid xəbərini gözlədiyi kimi, yəni hər dəqiqə mən ona hazır idim. Fikirləşirdim ki, real döyüş gedir. Yəni, burada hər bir şey ola bilər, hər bir şeyə də hazır ola bilərdik. Amma yəni, Allah şəhidlərimizə rəhmət eləsin, bütün şəhidlərimizə, analarına, atalarına dərin hüzurunda baş sağlığı verirəm. Yəni, o şəhidlərimizin qisası artıqlaması ilə alınıbdır. Salın simasında bütün mən, İgid Əhrən
xalqımızın oğlanlarına öz təşəkkürümü bildirirəm. Bugünkü bugün bu şəraitdə, bu gözəllikdə, bu sakit şəraitdə oturmuşuqsa, yaşayırıqsa, birinci öncə Ali Baş Komandanımız İlham Əliyevin sayəsində onun komandanlığı ilə bizim milli ordumuzun, şanlı ordumuzun şücaətli əskərlərinin sayəsində bu vəziyyətdə bugün də yaşayırıq. Sıldırımın üstə yerləşdiyi bir gecə, həmin gecə ilk dəfə onda ermənin səsini eşitmişdim mən. 20 metr məsafədən danışırdılar, sadəcə bilmirdilər oradayıq. Qaya var idi, Vişqa adlı yer var, Vişqanın böyründə qaya. Qayanın da böyründə pekaşnik və köməkçisi var. Biləndə snayper var. PK köməkçisini vırdıq, snayper çıxdı oradan. Biz snayper lazım idi ki, dəqiq işləməsin orada. Hətta moment oldu ki, mənim elə bir solum meşə idi. Meşəliyin içində maşın saxladı. Açıq-açıq, məsələn, kimsə olsa tanışımdan bilərəm ki, meşədəki budur. O dərəcə yaxın məsafə idi. Ermənilər maşın qapılarını bağlayanda bildim ki, bu maşının 4 qapısı da bağlandı. Silahı zarjat elədilər. Zarjat eləyəndə gəldi. Mən aşağıdaşlara dedim ki, qalxın yuxarı, şəxsiyyət gəlir. Bütün şəxsiyyət qalxdı yuxarı, bunları da orada vırdıq. Burandan sonra dərhal düşdük meşənin dərinliyinə, yola, ki, yolla, aşağı yolla gedək. Aşağı yolda da bunların spezinazları idi. Ondan da aşağı meşəyə düşdük, lap dərinə. Lap dərinə düşdük, Şuşa istiqamətinə 3 bölmə bu şəkildə irəliyirdik. Biz ortadaydıq. Şuşanın girişindən də əvvəl 2 təpə var. Belə-belə yüksək, aralarında 70 metr məsafə var. Həmin təpəni aldıq, orada da bunların spezinazları idi. Bizim paltarı giymişdilər, bizim xüsusənatların paltarın. Orada həmin təpəni aldıq, gözlər dedi ki, bizə komanda verin, növbət təpəyə girək, vaxt itirməyək. Bizə gözlə əmri verildi, biz dedik gözləyə bilməliyik, xeyli sayədə yaralı verəcək burada gözləsək. Biz rabitəni söndürdük, təpəni iki tağım qalxdıq, təpəni aldıq. Təpəni alandan sonra vaxt itirmədik, bir tağım qaldı, digər tağımlar fırlandılar, gəldir, digər yolundan girdilər Şuşaya. Sevinçliyəm ki, həm övladım qəhrəman kimi döndü, həm ona görə sevinçliyəm ki, hətta qanadım yoxdur uçmağa belə ki, 27 il həsrətini, 27 ildən də artıq həsrətini çəkdiyimiz o gözəl yurdum, ata-baba yurdum işğaldan azad olunubdur. Tezliklə inşallah mən ora gedib orada öz, belə deyək də, o yuvamı inşallah bərpa eləyəcək Allahın köməyini. Qalib ordunun qalib əsgər olmaq da bir ayrı qürur verici hissdir. Xidmət vaxtı əsgər yoldaşlarımla otururduq otaqda. Deyirdi, bir dənə fikirləşin, Qarabağ əsgər alır. Deyirdi, ya, nətər alırdı, alınmaz bir şey. Hətta bir çox komandirlər inanırdılar bizə, sadəcə bu biri cəhətdən inanmırdılar ki, alınmazlar. Müəyyən bir yerə kimi gedərlər, töy götürə bilməzlər. Şükür Allah ki, onların əziyyətin, biz xeyri sayda əziyyət çəkmişdik təlimlərdə. Onların əziyyətini yerə qoymadıq. Bugün də mən komandirlərimlə, mənimlə fəxr edirəm.